Rəşad Dağlının həbs olunma xəbərini mən dünən Qazaxıstanda, Almata şəhərində olanda saytlardan öyrəndim. Hələ də özümə gələ bilmirəm, mən Rəşadı çox istəyirəm. Çox pis olmuşam. Allah qapısını açsın. Efirlərə çıxan günündən mən bir tamaşaçı kimi onu izləmişəm. Günlərin bir günü gördüm ki, bir oğlan ədəbərkanla mənə gəlib salam verdi və soruşdu ki, sizə nə qulluq edim? Nə lazımdır? Qan çəkdi, öz-özümə dedim ki, bu nə yaxşı uşaqdır. Getdi, soruşdum ki, bu kimdir? Dedilər ki, Rəşad Dağlı. O gələcəyin böyük şairidir, elə indi də yazır, yaradır. Meyxana deyənlərin çoxu şair deyil, amma o şairdir. Allah Təala mərdi məzara lənət etsin. Rəşadı tanıyanlar deyir ki, o bu vaxta qədər heç bir qarışqanı da tapdalamayıb, toyuq başı da kəsməyib. Gör insanı hansı vəziyyətə gətirib çatdırırlar ki, bu işi tutur. Səbir yaxşı şeydir, Allahın adıdır. Allah səbir edən bəndəsini mükafatlandırır. Cavanlara məsləhətim odur ki, belə işlər tutmasınlar, bir-birinə can deyib, can eşitsinlər. Milli Az xəbər verir ki, bunu moderator Aza Xalq artisti, Ustad Tarzən Mövlət Müslümov deyib. O daha sonra əlavə edib, meyxana sənəti bizim ədəbiyyatımızın, folklorumuzun bir qoludur. O vaxt Əliağa Vahidin yubileyi keçiriləndə mən də orada iştirak edirdim. Bu qəzəliyyatdan da çox çətin bir janrdır. Keçmişdə də gözəl meyxana deyənlər olub. Onlar bir-birinə sataşmayıb, söz atmayıblar. O vaxt ki meyxanalardan insanlar mariflənib, bəhrələnib. Mənə elə gəlir ki, bugün meyxana sənəti əndazəni aşıb. Meyxana sənətini hər zaman fövqalada bir sənət hesab etmişəm, çox sevmişəm. İstəyim budur ki, onlar əsl meyxana desinlər. Elə meyxana desinlər ki, mənim nəvələrim də oradan bir söz öyrənsin, nəsə götürə bilsin. Bir-birinə tərbiyəsiz sözlər deyirlər, onun da axırı gətirib davadalaşa çıxır. Bu sənəti qorumaq lazımdır. Əliağa Vahid istəsəydi meyxananı söyüşlə deyə bilməzdi. Bəlkə də öz aralarında deyib, amma onlar da yazılmayıb. Hətta belə eşitmişəm ki, deyiblər Əliağa, elə söz de ki, biraz gülək. O da deyib, amma davadalaş olmayıb. Bütün bu hallar Rəşaddan uzaqdır, o davadalaş salmayıb. Elə sözlər tapıb deyirdi ki, heç kimin ağlına belə gəlməzdi. Nizami Rəmzi ilə dostluğumuz olub, aramız çox yaxşı olub. Nizaminin dediyi meyxanaların heç birində söyüş ola bilməzdi. Ağa Səlim Çıldaq, Kəbir, Məşədi Baba, Kərim də vaxtı ilə Əla meyxana deyirdilər. Son illər isə mənim üçün təkcə Rəşad idi. Rəşadla da hələ ki dayandım. Allah tezliklə qapısını açsın. İndi bilinmir ya mahnıdır, ya da meyxana deyirlər deyə sənətkar bildirib.